bəla gəlirsə, biləsiz. Nəsə alıb aparırsa, əgər dözümlü iradəli olsun, nəsə verəcək Allahsa. Demirəm aldığını elə qaytaracaq. Məsələn, o övlad alıb elə övlad verər. Ola bizim elə eləyəməyəcək. Amma başqa yerdən başqa bir iş görəcək Allah. Başqa yerdən bir Allah başqa bir iş görəcək. Elə bir adam çıxartacaq qarşıva ki, sənə o adam lazım imiş. Sənə neynəsin? İstiqamət versin, Allaha çatdırsın. Bax son həyatıva, o itkiyə səbriliyəndən sobu çıxdı qabağa. Musa Xızırı nə zaman tapdı? Quranda bir dənə gedin, bax o, deyir, yorulduq, nə qədər gezdik, gezdik, yorulduq, axırda Xızır çıxdı. Çətinliklər nəsə çıxdı? Yorulduq, nə qədər gezdik, gezdik, yorulduq, axırda Xızır çıxdı. İki dənə qeydi yazmışam, bu çox mühüm idi, mövzunu səhv anlamayaq. Baxın, çətinliklə üzləşmişik, bəla ilə üzləşmişik, bu demək deyil, ha. Bir nəfər bir nəfərə pisliyə eləsin, sonra üçün sən səbr elə. Səbr elə, özün evdə məsələn, ailədə məsələn, misalda. Ailə üzvlərindən biri, o birinə zülüm edir, səbr elə də, əli səbr eləyim məsələn, xanım kişiyə deyə, kişi xanıma deyə. Mən sənə pisliyə eləyim, sonra deyim, səbr eləməlisən sən. Belə şey yoxdur. Bu bir məsələ. Bu anlama gəlmir o. Mən sənə pis deyiləm, sonra sən səbirlə. Sonra sənə deyirəm, səbirlə olma bir sənə qədər savabı var. Bu deyil. Yaxşı. İkinci tərəf. Səhv başa düşülə bilər. Səbir et deyəndə o demək deyil ki, çıxış yolları axtarma. Əksinə boynu var, nə düşür, onu icra elə. Səbir o deyil ki, insan. Çıxış yolları axtarmır, boyuna düşəni icra eləmir. Yox, vəzifələr, ilahi vəzifələri icra eləyirsən, çıxış yolları axtarırsan və amma səbirlisən. Dizdərvi nanəcimin qabağında qoymursan yerə.